Biz artık Gəncədəyik ve Gəncədə Prezident İlham Əliyevin təməlini koyduğu Gəncə şəhər stadionunun biz hazırda yerindeyik. Yeni stadion burada inşa ediləcək. Qeyd edim ki, Gəncənin qədim futbol ənənəsi var və bu stadion 50 il bundan əvvəl istifadəyə verilmişdi və son vaxtlar yararsız hala düşmüşdü. Artıq Prezident İlham Əliyevin Gəncəyə səfəri çərçivəsində təməl atılan yeni stadion hazır olduqdan sonra 15 mindən çox tamaşaçı yeri olacaq və Gəncə azarkeşləri artıq komandalarının oyununu burada izləyə biləcəklər. Qeyd edim ki, Gəncənin komandası Kəpəz ev oyunlarını stadionsuzluq üzündən başqa rayon və şəhərlərdə keçirməli olur və nəticədə Gəncəli azarkeşlər Kəpəzin ev oyunlarını, buna biz dırnaqarası ev oyunu deyə bilərik, çünki evdə oynamır bu oyunları, izləməkdən məhrum olurlar. Mənim hazırda stadionun tikiləcəyi yerdə qonağım Gəncə futbolunun veteranı, əməkdar məşqçi Fuad İsmayılovdur. Fuad müəllim, təbrik edirəm sizi. Axır ki, Gəncədə yeni stadion olacaq. Mən sizin burada oyunlarınızı izləmişəm vaxtilə və təəssüf ki, neçə vaxt idi burada stadion yox idi. Stadion yoxdur. Axır ki, Azərbaycanın ikinci böyük şəhəri olan Gəncədə stadiona da fikir verdilər. Yəni, şəhər çox gözəldir. Stadionumuz riyabırçı haldaydı. Yani biz xarici futbolçuları buraya gətirə bilmirdik. Gəlirdilər, məşqə başlamamış stadionu görüb qaçırdılar. Bir də azarkeşlər bizim oyunları siz demiş, izləyə bilmirdilər. Televizorda ancaq izləyirdik. İndi Allah qoysa stadionu Respublikanın prezidenti, idmançıların dostu İlham Əliyev gələndən sonra yəqin ki, sürətlə tikib qutararlar və bizim komanda da burada oynayır. İnşallah, inşallah. Azərbaycan Prezidenti İlham Əliyevə bütün azarkeşlər adından, gənclər adından öz minnətdarımızı bildiririk. Sağ olun Fatma müəllim, minnətdaram sizə. Xatırladım ki, qonağım Gəncə futbolunun veteranı, əməkdar məşqçisi Fuad İsmayılov idi. Biz Gəncədə yeni şəhər stadionunun tikiləcəyi ərazidəyik. Prezident İlham Əliyevin Gəncəyə səfəri çərçivəsində bu stadionun təməli atılıb və 15.500-dən çox tamaşaçı yeri olacaq. Yeni stadion bir müddət sonra hazır olacaq və artıq Kəpəz öz ev oyunlarını Gəncə şəhərində öz azarkeşləri önündə keçirmək imkanı qazanacaq. Qeyd edim ki, Kəpəz hazırda ev oyunlarını başqa şəhər və rayonlarda keçirir. Təşəkkür edirəm Mahir Məmmədli. Xatırladım ki, bizimlə canlı bağlantıda əməkdaşımız Mahir Məmmədli idi. O, Gəncədən ən son məlumatları bizə, görülən işlər vardı, ən son məlumatları bizə çatdırdı.